بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم لعلكم تتقون صدق الله العلي العظيم عباد الله أوصيكم ونفسي بتقوى الله عزيز مؤمنين محترم قردشتار İlk öncədə özümü və siz əzizləri ilahi təqvaya riayət etməyə dəvət edirəm və tövsiyə edirəm ki, bu ayın elə əsas məhsulu, əsas ələ gətirməsi, hikməti təqvanı ələ gətirməkdir, pəhrizkar olmaqdır, günahdan uzaq olmaqdır. Özünü pisliklərdən qorumaqdır. Allaha çox şükürlər edirik ki, bir daha Allah Taala bizə tövfiqat verdi, müvəffəq elədi ki, biz mübarək ayın şahidi olduq. Ki, mübarək Ramazan ayının şahidi olduq və bu ayı dərk elədik. Allahdan oruç tutmaqda güc və mənəvi məqamlar, bəsirət, hidayət, mərifət, Allahı daha çox tanımaq Allahdan arzu edirəm. Allah bizə müvəffəq eləsin onlara çatmaqda, mənəvi məqamlara çatmaqda. Doğrudan da ayların içərisində necə ki, dualarda oxuyuruq, ən şərafətli, ən fəzilətli, ən üstün, üstünlük cəhətindən, hörmət cəhətindən, fəzilət və şöhrət cəhətindən, şərafət cəhətindən ən üstün aydır. Dəfələrlə xütbələrdə eşitmişik, dəfələrlə möcüzələrdə eşitmişik ki, bu ay fərqli bir aydır. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm bu ayın fəzilətində keçən dəfə də möhtərəm İmam Cümə işarə elədi o xütbələrə. Bu ayı buyurur ki, sizin qarşınıza gəldi bu ay öz bərəkəti ilə, öz rəhməti ilə, öz məğfirəti və bağışlamağı ilə. Oruçluq ayının xüsusiyyəti budur ki, insan bağışlana, bərəkət var bu ayda, çoxlu xeyir var və savab var. Çoxlu və xeyir savaba deyirlər ki, bərəkət adlandırırlar. Çoxlu xeyir olan bir yerdə deyirlər, bərəkətdir. Bu bərəkətli bir aydır. Peyğəmbər öz xütbəsində bu ayı yeganə aydır ki, 12 dənə ayın içərisində Peyğəmbər sifətləndirib Allah ayı kimi, Şəhrullah, Allahın ayı. Başqa aylarda bu cür deyilmi Allah ayı? Baxmayaraq bütün hər şey Allahınkidir, bütün aylar da ilə Allahındır. Amma bu ayı sifətləndirib Şəhrullah, Allahın ayı kimi. Bu ayın əzəməti budur ki, Allah ayıdır. Ona görə Allah öz qonaqlığına dəvət edib və istəyir ki, bəndəsinə çoxlu xeyir verə. Ona görə Peyğəmbərin o xütbəsində ki, əvvəldə deyilmişdi, bir sıra müsəlmanların vəzifələrini orada təyin edir bu ayda ki, müsəlmanlar hansı işləri görməlidir. Sözsüz ki, mənim mövzum o deyil. Keçən dəfə bu qeyd olundu, keçən cümədə bu deyildi, mən ona qayıtmaq istəmirəm. Amma İmam Səccad əleyhissalam 4-cü imamımızdır. O, oruçluq daxil olanda bu cümləni dua olaraq Allahdan istədi. Buyurdu ki, Allahümmə salli alə Muhammedin və alih. Allahümmə salli alə Muhammed. Və əlhimnə mərifətə fəzlihi. Ey mənim Allahım,
Bizə bir ilham elə, könlümüzə sal, ilham elə, bu ayın üstünlüyünü dərk eləyək. Çünki bu ay çox fəzilətlidir. Deyir ki, bizə kömək ol, ilham elə bizə ki, bu ayın fəzilətini dərk eləyək, üstünlüyünü dərk eləyək. Və iclalə hürmətihi. Bizə ilham elə ki, biz bu ayın hürmətini böyük saxlayaq. Hürmətini böyük bilək, hürmətini saxlaya bilək. O şey ki, mühümdür biz möminlərə, oruç tutanlara bu ayın hürmətini böyük tutmaq və hürmətli bilmək bu ayı. Çox mühümdür ki, bu ay çox hürmətli bir aydır. İmam buyurur ki, şəhru Ramazan, şəhru siyam. Ramazan ayı oruç tutmaq ayıdır. Və şəhrül İslam, İslam ayıdır. Və şəhrül tuhur və şəhrül təmhid. Oruç, Ramazan ayı paklanma, imtihan, sınaq ayıdır. İnsan özünü sınayır, nəfsini sınayır. Və şəhrül qiyam, İbadət eləmək, namaz qılmaq aydır. Əlləzi ənzələ fiyhil Qur'an. O aydır ki, Qur'an nazil olub bu ayda. Bu cür xatırladır. Ona görə Allah çox rəhimdir. Rəhməti bu ayda genişdir. Allah rəhmətinlə davranır bəndəsinlə bu ayda. Peyğəmbəri də rəhmət peyğəmbəridir. Qur'an da gəlib rəhmət üçün gəlib insanlara Hudan və rəhmətən lilmuminin Allah bu cür buyurur Qur'an deyir ki, hidayətdir və müminlər üçün rəhmət gəlib Rəhmət var bu kitabda Bu ayda əgər istəyək ki, ayın hörmətini saxlayaq O ki, xütbədə buyururdu ki, Peyğəmbərə sual verdi, Həzrət Əl-Əleyhisselam buyurdu ki, Ya Rəsulallah, və mə əfzəlul əmal fi hədə şəhr, ən üstün əməl hansı əməldir bu ayda? Buyurdu ki, Əl-vərəu ən məharimillah. Ən üstün əməl bu ayda insan çalışa, Özünü günahdan saxlaya, özünü haramdan saxlaya. Ona görə ən, əgər istəsək bu ayın hörmətini saxlayaq, birinci budur ki, insan günah eləməyə. Bu ay bizə 11 ayın içərisində ilahi süfrənin ətrafında oturub, bir anlığına başqa aylardan fərqli olaraq, Əgər başqa aylarda çox onun-bunun arxasından məşğul uyduqsa da, insanların haqqında təhqiq aparırdıqsa da, araşdırırdıqsa da, bu ayda insan çalışa biraz özünlə məşğul ola, daha çox özünlə məşğul ola. Və xoşbəxt o adamdır ki, özünlə məşğul ola, rivayətlərdə də var. Və daha Pis bu olardı ki, insanın, belə deyək ki, oruçluq ayı birinci gündən axırıncı günü heç fərq eləməsin. Yəni, bir şey ələ gətirməsin. Bu, acınacaqlı bir vəziyyətdir ki, insan oruçluq gəlir, bu qədər fürsətlər verilib Allahın ayında, amma əvvəlinci gündən axırıncı gün heç fərq eləmir bunun üçün. Yəni, dəyişməyib heç özündə. Daha çox pisi də budur ki, əvvəlinci gündən axırıncı günə pis ola. Yəni, heç bir şeyə çatmaya. Ona görə bu ayda rivayətdə var ki, oruçluq daxil olan gecədən Allahın rəhmət qapısı açıq olur, göylərin qapısı açıq olur.
Allah rəhmətlə baxır, deyir, bir nəzər edir. Hansı nəzər? Təbii ki, rəhmət nəzər edir Allah bəndələrə tək və tək özdə. Tək və tək hallarına baxır və rəhmətlə yanaşır. Rivayətdə var ki, iki nəfərdən başqa, iki nəfər Allahın rəhmətinə, iki tayfa Allahın rəhmətinə nail ola bilməyəcək, onlara şamil ola bilməyəcək. Hansıdırlar o iki nəfər ki, Allahın rəhmətindən bəhrələnə bilmirlər? Vurur ki, o adamlar ki, qəlblərində hiqd və şəhnə, ərəb kəlməsindən desək, o kin, o düyünlər ki, bir-birinə hansısa nəyə görəsə də bağlayıblar, kin, küdurət və bir də ədavət, düşmənçilik. Bunlara deyir, Allahın rəhməti şamil olmayacaq. Bunlar Allahın rəhmətindən istifadə edə bilməyəcəklər. Bir adamın qəlbində kin ola və ədavət və düşmənçilik ola, bunlardan başqa Allahın rəhmətindən hamı istifadə edəcək, onlara şamil olmayacaq. Çünki onlar çərlərində, o kinin nəticəsində eləyə bilməyəcəklər ki, Allahın rəhmətindən. O kin qoymayacaq onları Allahın rəhmətindən istifadə eləyə. Qəlbdə səfa olmayacaq, səmimiyyət olmayacaq ki, Allahın da rəhmətindən istifadə eləyə bilər, rəhmətindən də bu ayda istifadə eləyə. Rəhbərimiz, müştəhidimiz Seyyid Əli Xamenei ağa, Allah hifz eləsin, buyurur ki, əslində bu mübarək Ramazan ayı cənnətdən olan bir parçadır bizim əlimizə gəlib düşüb. Dünyanın yolunu azmışlığından və yandırıcı cəhənnəmindən bir aylıq bir dənə cənnət parçasıdır. Ki, geridə qalanda insan görürsən qəflətdədir, görürsən yolunu azmışlıqdadır, görürsən qərq olub günahlara, amma oruçluq ayı bir fürsətdir, cənnətdən bir parçadır. 11-12 ayın içərisində ki, insanın dünya azmışlığından və dünyanın yanmışlığından, sapmalarından Allah istifadə edir, Allah istifadəyə verib, öhdəsinə verib, qərar verib bu bir ay ki, insan istifadə edir. Bəzən bu aydan insan istifadə edir, bir aylıq cənnətdə olur, bir aylıq cənnət edir öz yaşayışını, öz mənəviyyatını, öz ruhunu. Bəzən bu bir ay bərəkətindən, bu bir ayın rəhmətindən və bərəkətindən insan il boyu istifadə edir, bir il ərzində cənnətdə yaşayır. Yəni, hər vaxt Allah əmrinin altında yaşayır. Bəzən də bu oruçluqda bu cənnətdən istifadə edir, insan ömrü boyu özünü düzəldir və cənnət yolunu tutur. Oruçluq ayı cənnət yoludur. İnsanı cənnətə çatdıran bir aydır. Bəziləri də bu cənnətin qədrini bilmir, oruçluq cənnətinin ki, bu həqiqətən cənnətdir. Kənarından keçirlər və istifadə eləmirlər və çox təəssüf ki, istifadə eləmirik və bəziləri eləmir qəflətdədir. Bunun kənarından keçirlər və bu əzəməti, bu ayın əzəmətini və böyüklüyünü hiss eləmirlər. Bu ayın xüsusiyyətlərindən, digər xüsusiyyətlərindən də biri budur ki, bu ay necə ki qeyd olundu, ziyafətullahdır. Allahın qonaqlığındayıq. Peyğəmbər bu cür tanıtdırır. Bu ayın xüsusiyyətlərindən biri budur ki, Qədr gecəsi var. Allah Qədr gecəsini qərar verir. Bu ayın xüsusiyyətlərindən budur ki, o böyük kəlamını Allah Taala o sözlərini bəndələrinə Quran vasitəsi ilə bu ayda nazil edib və ən böyük də məhsulu insanın ki, ələ gətirə bu aydan istifadə edə, o təqvadır. لَعَلَّكُمْ
Tattaqun. Allah deyir ki, orucu sizə niyə vacib elədim? Deyir ki, bir fəlsəfəsi var, bir hikməti var. Ləalləkum tattaqun. Bunun vasitəsindən günahlardan uzaq olasınız və vacibatları yerinə yetirəsiniz. Allah yanında qazanasınız. Şəhid Murtaza Mütəhhəri, Allah ruhunu şad eləsin, böyük fəlsəfə, İslam fəlsəfəsi və böyük arif buyurur ki, İslam dini istəmir ki, sən ac qalasan və susuz qalasan boş yerə, əbəs yerə. İslam dini bundan ötər gəlməyib ki, bir boş bir hökm verə, deyə ki, ac qal, susuz qal bir aylığını. Bunun heç bir mənası yoxdur. Heç bir mənası yoxdur və hikməti yoxdur ki, insan fəqət ac qala, susuz qala bir aylığında. Deyir, yox, ac qalmaq deyil, oruç tutmaq. Çünki bəzi vaxtlar görürük ki, rivayətlərdə var ki, nə qədər oruç tutan var ki, ona ancaq oruçluqdan aclıq və susuzluq qalıb, yorğunluq qalıb. Çox oruç tutan var, ancaq elə qarnı orucu olub, aclıq və susuzluq qalıb. Bundan başqa heç nə qazanmayıb. Deyir, yox, bu aclıq, susuzluğun mənası budur ki, mən ki halal yeməklərdən ağzımı pəhriz saxlayıram, halal yeməklərə yaxın gəlmirəm və bunu bacarıram, mənası budur ki, mən eləyə bilərəm ki, ağzımla daha qeybət eləməyəm, dilimlə qeybət eləməyəm, dilimlə böhtən atmayam, yalan danışmayam, pis sözlər danışmayam, söyünç sözlər, söyünç danışmayam. Bunun mənası budur ki, yəni mən ağzımı halal yeməklərdən qoruyuram və dilimi də gərək qoruyam ki, Əmir əl-Müminin əleyhissalam nə buyurdu? Siffin döyüşündə Muaviyyənin adamları pis-pis sözlər deyirdilər. Orada gəldilər Əmir əl-Müminindən, dedilər ki, ya Əmir əl-Müminin, onlar bizə pis-pis sözlər deyirlər, biz də onlara cavab qaytaraqmı? Buyurdu ki, yox, əslən, mümin adam, Peyğəmbər və Əhl-i Beyt yolunu tutan adam söyünç söyməz. İnni əkrəhu ən təkunə səbbabən. Mən acığım gəlir, deyir Əl-Əleyhisselam ki, siz də pis sözlərlə söyünç qaytarasınız. Bəs oruçluq kömək olur ki, biz özümüzü qoruyaq və günahdan, yalandan, böhtandan, qeybətdən. Ona görə bəzi vaxtlar bunlar həqiqətdə məşqdir. 30 gün insan məşq edir və sonradan özünü qoruyur və pis işlərdən özünü qorumuş olur. Bu ayda insan nə ilə məşğul ola? Mən bir rivayət deyəcəm, daha çox buna adam diqqət eləyər. Bu ay dedik ki, imtihan və sınaq ayıdır. O rivayət ki var, Həzrəti Peyğəmbərimizdən buyurur ki, Hasibu ənfusəkum. Özünüzü hesaba çəkin. Görürsən, demir, əməllərinizi hesaba çəkin. Deyir, öz nəfslərinizi hesaba çəkin. Çünki nəfs hesaba çəkiləsidir. İnsan öz əməlinlə, düzdür, insanın elminə görə bir şey verməyəcəklər, bilirəm mən bunu, yox, əməlinə görə verəcəklər. Amma bu rivayət deyir ki, hasibu ənfusakum, nəfslərinizi hesaba çəkin. Baxın, görün, bir əməl görürsünüz, bir xeyr əməl görürsünüz, hər nə əməl görürsünüz, baxın, görün, Allaha görə görürsünüz, yoxsa riya işləridir. Baxın nəfsinizə, baxın, görün ki, hesaba çəkin, baxın, görün ki, hirsinizdən görürsünüz, qəzəbinizdən görürsünüz, yoxsa Allaha görə doğrudan görürsünüz. Baxın, görün, nəfslərinizi hesaba çəkin, baxın, görün, Allaha görə, ahirətə görə görürsünüz, yoxsa dünyaya görə görürsünüz. Öz nəfsinizi bu ayda hesaba çəkin. Çox mühümdür ki, insan bu ayda öz nəfsinlə biraz məşğul ola. Ona görə bu ayın məhsulu biri də budur ki,
nə qazanırıq oruç tutmaqla? Oruç tutmaq bizə hədəf deyil, amma köməkdir. Bu oruç tutmaqda biz nəfsimizi gücləndiririk. Biz ki, istəyirik ki, nəfsimiz izzət tapa, nəfsimiz güclü ola, şücaətli ola, nəfsimiz günahlardan uzaq ola, alüdə olmaya, hansısa düçar olmaya, başqa pisliklərə ən gözəl fürsət nəfsi gücləndirməyə bu bir ayda ki, bir ay mən nəfsimi gücləndirəm düzgün niyyətlə, mütləq o birisi aylarda da çalışacam o cür olan, düz olan. Ona görə ən gözəl məhsullarından biri insan bir ay təmrin edir, gözünü, qulağını, əlini, nəfsini və ta edə bilər ki, başqa bir aylarda nəfsi güclü olsun. Həzrəti Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm Cabir ibn Əbdillah Ənsarinin yanında idi, oruçluq ayı daxil olmuşdu, buyurdu ki, ey Cabir, bu oruçluq ayıdır, oruçluq ayında hər kəs oruç tutar. Dörd dənə şey dedi, dördcə dənə bir şey dedi. Göstəriş verdi Peyğəmbər. Cabir ibn Əbdillah Ənsari Peyğəmbərin ən yaxın səhabələrindəndir. Dedi ki, ey Cabir, hər kəs Allaha görə oruç tutar, bu bir. Hər kəs gecənin bir hissəsini oruçluqda Allahla dostluq eləyə, namaz qıla, kirikət. İndi paylaşıblar kirikətlik namaz Qədr gecəsinin, görürüm, hamı da var. Və yaxud da gecə namazı insan qıla, çox uzun qılmasa da 300 dənə əl-əf var, 30 dənə qılsın, 30 dənə desin. Əstəğfirullah Rəbbi və tub ilə 70 dəfədir, az desin. Amma bir kirikət, üç rikət, beş rikət gecə namazını oruçluqda qılsın, gecə bir namaz qılsın. O ki, yeməyə qalxır, namazı da qılsın. Bu çox mühümdür. Hər kəs oruç tuta və gecənin bir hissəsini ibadət eləyə, namaz qıla və qarnını haram şeylərdən qoruya və başqa üzvlərini haramdan qoruya və dilini qoruya və xüsusən burada dili xüsusi gətirir və dilini qoruya haram işlərdən, deyir ki, elə bil ki, deyir, oruçluq çıxır nə cür? Günahlardan elə çıxacaq. Günahlardan elə pak olacaq. Cabir ibn Əbdillah Ənsari dedi ki, ya Rəsulallah, nə gözəldir bu. Dedi ki, amma şərtləri də çox ağırdır. Elə Hasan deyil, insan deyə ki, Allaha görə oruç tutam, üzvümü, qarnımı haramdan qoruyam, dilimi qoruyam, Hasan deyil, işte, şərtləri böyükdür. Əgər insan buna əməl eləsə, çox şeyləri qazana bilər.